Salam. Real TV'de yazıcı, filosof Əlisan Nicatın profilidir. Əlisan müəllim, hər vaxtınız xeyir olsun. Çox sağ olun. Əvvəla Novruz bayramınızı təbrik edirik. Çox sağ olun. Və ümumiyyətlə bir filosof kimi Novruz bayramı Əlisan Nicata görə nə bayramıdır? Novruz bayramı əslində qalsa bizim yeganə bayramımızdır. O qalanlar hamı sonradan əlavə olunur. Bu isə xalqın içindən gəlir. Mənim yadıma gəlir ki, uzun illər biz uşaq olanda, Lənkəranda necə bayramı gözləyirdik və nə qədər sevinirdik da o ucu bucağı yoxdur, sonsuz. Ona görə mən ilk növbədə uşaqlarımızı, çox milyonlu uşaqlarımızı təbrik edirəm. Sonra da ki, bu bayrama bağlı olan adamları, ürəkləri, adamlarımızı, qadınlarımızı, qızlarımızı təbrik edirəm. Çünki onların əsl bayramı həm də onların bayramıdır. Çünki bişirmək, onların bacarıqlarını nümayiş etdirmək imkanı gəlir. Tərcüməçi, yazıcı, filosof, publisist. Başqa nə əlavə edə bilərik? Mənim ən böyük xidmətim budur ki, Azərbaycan ədəbiyyat sahəsində Azərbaycan ədəbiyyatına fəlsəfi roman janrını gətirmişəm. Yəni, fəlsəfi roman janrı sizin adınızla bağlı? Bəli, bundan başqa Pritzə janrını, o ki, dünyada Kafka var və Kafkadan başqa da sonra çoxlu Pritzə yazanlar olub, Azərbaycan ədəbiyyatına bunu mən gətirmişəm. Birinci Pritzəm Pişiklər necə yarandı adlanır, balaca bir əhvalatdır bu boyda. Bir əhvalatdır. İstəsiniz, onu danışarım sizə. Birinci pritçamı. Niyə məhz pişiklərdən başladınız? Hə, çünki indi deyim sizə məzmunu. Deməli, dünyada ancaq siçanlar vardı. Və onlar istədikləri kimi azad, sərbəst yaşayırdılar, yiyirdilər, içirdilər, kef eləyirdilər. Və günlərin bir günü dedilər ki, siçanlar yığışıb dedilər ki, abalam, belə yaşamaq olmaz axı. Gəl öz içimizdən, bir dənə özümüzə başçı seçək. Bütün heyvanlarda başçı olur, ailə şəklində. Bütün insanlarda görürük başçıları var. Bizim də qoy bir içimizdən bir nəhər başçı çıxsın. Və öz aralarından bir siçanı özlərinə başçı seçdilər. Və sonra da yıxılıb yatdılar. Səhər oyanıb gördülər ki, dünən başçı seçdikləri siçan dönüb pişik olub. Əlisan əlim, ümumiyyətlə, bax, müasir oxucuya Əlisan Nicatı necə tanıtmalıyıq və necə oxutdurmalıyıq onun əsərlərini? Mənim əsərlərim 55 cild nəzərdə tutulub külliyyatım. İndiyə qədər 28 cildi çap olunub. Bu 28 cildin 15 cildi, 14 cildi təmiz bədii əsərlərdir. Şeir, hekayə, povest, roman. Qalan 10 cildi publisistikadır, qalan cildi də ki, müxtəlif ensiklopediyalı nəşrdir. Məsələn, mən birinci dəfə Azərbaycanda yeganə dünya tarixçiləri ensiklopediyasını çap etdirmişəm. Dahilər ensiklopediyasını çap etdirmişəm. Nə qədər dahilər var, hamısına aid bu kitab. Və bu cür dünya sərkərdələri birinci dəfə mən Azərbaycan dilində çap etdirmişəm. 3 dəfə çapdan çıxıb, hamısı da alınıb, oxunub. Eyni zamanda bunu da bildirim ki, söz vaxtımız azdır, yeri gəlib deyim. Mircəfər Bağırova mənim böyük rəqbətim var və onun həyatı haqqında 3 roman yazmışam, trilogiya. Deməli, birinci inqilaba qədər ki, Sovet hakimiyyətinə qədər ki, Bağırovun həyatı, sonra ondan sonraki başına gələnlər, Gürcü Tiflisə qaçmağı, Azərbaycanda qovulur Levon Mirzayan, erməni Levon Mirzayan Azərbaycanın Komünist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi seçiləndən sonra hələ belə bir resmik olmuyor dünyada, orada ölkə batçını Orta Asiya Türklərindən başqa da. Elə ölkə olmuyor ki, ölkə batçısı o xalqın düşməninə təyin olunsun. Ondan sonra Bağırov gedib Gürcüstana və sonra üçüncü cildi Bağırovun 33 təzdən hakimiyyətə qayıtdı, 37-ci illərdəki fəaliyyətində bəhs edir. Əlisan Nicat Mircəfər Bağırova rəğbət bəsləyir və eyni zamanda Azərbaycan tarixinin
müxtəlif dövrlərini araşdırır, o cümlədən Qızılbaşlar romanı. Halbuki Sovet dövründə bunlar yasaq idi. Bu iki ziddiyyəti necə siz izah eləyə bilərsiniz? Mən fikirləşdim ki, Sovet dövründə real tarixi roman yazmaq çox çətindir, mümkün deyil. Sonra gördüm ki, Qızılbaşlar Şah İsmail Xətaiyə biraz mülayim münasibət var. Var belə, təbliğ olunmaq geniş olmur, amma eyni zamanda Azərbaycanı birləşdirib, Azərbaycanda hakimiyyət yaradıb, Azərbaycan dilində danışıb, sarayda Azərbaycan, yəni bu adamın Xətainin doğma dili Azərbaycan dili olur. Və buna görə müəyyən zat vardı ki, güzəşdə gedirlər, icazə verirlər. Ona görə birinci, həmən Xətaidən üç roman nəzərdə tutmuşdum. Hakimiyyətə gələnə qədər dövrü, sonra Çaldıran ayrıca roman kimi. Çaldıran döyüşü, bir döyüşü bir roman fikirləşmişdim və sonraki həyatı. Amma iş elə gətirdi ki, çap olunmadı, mani oldular. Qoymadılar çap olsun. Kim mani oldu? Romanı qutardım, 23 yaşım vardı romanı qutaranda. 19 yaşında başda, 19-20 yaşında təsəvvür elə. Qızılbaşları. Qızılbaşları, bəli, 19-20 yaşında. Bunu mani oldu, indi bilmirəm burada demək olar ya yox. Bizim görkəmli şairlərdən biri, xalq şairlərindən biri. Aha. O mani oldu, qoymadı. Çap olunsun bir xeyli, 20 il. Nə dedi ki, nə səbəb gətirirdi? O məndən balıq istədi. Yaxındıq, tanışdıq. Aramızda müəyyən münasibətdə rəğbət vardı. Mənim haqqımda, mənim ilk şeirimi ədəbiyyat qəzində o vermişdi çapa. Mən rayondan göndərmişdi, cavan oğlan 18-19 yaşında. Ora gəlmişdi, görüşmüşdü, göndərmişdim. Bu sonra ki, o dedi, barıq, mən səhvim üzründən, mən böyük səhvim. Həyatımda bəlkə 2-3 dənə belə səhv eləmişəm, bir səhvim də odur. Onun sözünü mən qulaq ardına vurdum, yəni balıq gətirmədim. Lənkaranda. Və ondan sonra o 15 il ərzində qoymadı çap olunsun. Bir balığa görə o boyda əsər qalıb. Bəli, hə, asatirin. Hə, asatirinə görə, asatirin demişdi. Asatirinə görə roman qaldı ta 83-cü ildə, 83-cü ildə Həsən Həsənovun vizası ilə, Mərkəzi Komitənin katibi Həsən Həsənovun vizası ilə çap olundu, ayrıca kitab şəklində. Əlisə müəllim, həyatınızda böyük sevgi olub. Ümumiyyətlə, sevgi Əlisə Necat üçün nədir? İnsanın insandan fərqi bir zəkadır, zəka, beyindir. Bu beyin xalqın, bəşəriyyətin 90%-ində yoxdur. 5%-ində biraz var, amma 1%-ində qeyri-adi beyinlər var ki, Platon, Aristotel, nə bilim, Machiavelli, Nietzsche, Schopenhauer, Voltaire, bablardır bu beyinlilərdir. Həman bu qədər beyinlilərin içində, dedim də, 1%-i onlar ucu tamamilə bəşəriyyətdən fərqlənir. Mən elə bilirəm ki, Allahın da məqsədi bəşəriyyəti yaratmaqda o beyinləri yetişdirməkdir. Onları doğmaqdır. Bəli. Ancaq onlar hər ölkədə, hər xalqda olmur, hər dövrdə də olmur. Olmur. Bəli, qədimlərdə zatda çox olurdu, amma indi getdə sizdə necə olub, ümumiyyətlə? Bax, o sevgi necə olub sizdə? Mən təsəvvür elə ki, 16-17 yaşım vardı. O sevdiyim qız çıxırdı məktəbdən, gedib dayanır, onu evə qədər arxadan yola salırdı. Mənə mükafatım olurdu ki, qapıdan girəndə dönüb baxırdı, ya da ara bir yolda baxırdı mənə. Elə sanki gülümsəyirdi və mən üçün böyük mükafat idi. Müsahibələrinizdə tez-tez deyirsiniz ki, içimdəki işığı söndürdülər. Kim söndürdü və niyə söndürdü? Elə bir giləylənirsiniz. Deməli, mənim yararsızlığım böyükdür, planlarım həddindən çox böyükdür. Mən bir də ayıldım, gördüm ki, heç bir şey çap elətdirə bilmirəm. Mümkün dövrdür. Sovet dövrüdür, nə gizlədə? Həqiqət olmazdı. Həqiqəti yazmaq olmazdı. Mən üçün də həyatımın ədəbiyyatı ancaq həqiqət kimi baxırdım. İstəyir acından ölüm, istəyir güllələnim, istəyir nə olur olsun, ancaq həqiqət. Ona görə təsəvvür elə ki, elə bil ki, silahlarımı, əl qolumu bağladılar, yararsızlığım.
Ancaq yazırdım, qalırdı evdə. Yazırdım, qalırdı evdə. Və nə qədər əsər yazmışdım, itirdi, batırdı, çap elətdirmə mümkün oldu. Ancaq dedim də, həman o, elə ki, 90 rayondaydım o vaxt, Sovet yıxılanda, sosializm, Sovet vağı dağılandı, mən rayondaydım. Ondan sonra bunu ki eşitdim, dağıldı, gördü, yaşayırdım da hər gün. Ondan sonra dedim ki, gedək bizim, mənim dövranım gəlib. Gəldim Bakıya, ondan sonra Ardızıl qəzetlərdə Ürəyim İstəyən yazını çap elədim. Həmən işıq, amma qoymadım işıq sönsün. Qoymadınız. Çünki elə yazıb yaradırdım. Təsəvvür elə ki, məsələn, Sasanilərin sonu roman yazmışam. Sasanilərin sonu. Sasani imperiyası necə dağılıb? Bu hələ heç yanda, ümumiyyətlə, heç tarix əsərlərində də bu təsvir olunmuyor. Əli Səməlim, musiqiyə marağınız var, hətta eşitdiyimə görə musiqi arxiviniz də var. Daha çox hansı janrlara qulaq asırsınız? Əlbəttə, klassik, bir də Azərbaycan xalq musiqisi. Azərbaycan romansları, mən bunları hamısını əzbər bilirəm. Dünyada nə qədər musiqi sevmişəm, hamının disketi məndə var. 150 dənə disket var. Diskiniz var, aha. Disket, hə. Beethoven haqqında roman başlamışam. Biraz yazmışam, qalıb. Çünki Beethoven'in bütün yaradıcılığını əzbər bilirəm. 32 fortepiano üçün sonatası var. 16-sı haqqında, hər biri haqqında o çər yazmışam, çap elətdirmişam. Çap olunub. Hər son qəzetdə, hər sonatası haqqında bir o çər yazmış. Hər sonat haqqında bir o çər. Necə bunu, bunları fərqləndirmək olmur. Bax, nə qədər insi üçün çalsalar, ayrılmayacaqsan ki, bu nədir də, çalır da, piano çalır, necə ayrı. Amma mən hər birinin özünə məxsus xüsusiyyətlərini qeyd eləmişəm. Bax, Nietzsche-ni, Kafka-nı oxuyursunuz, onlara rəğbət bəsləyirsiniz. Bəs şərq fəlsəfəsinin xüsusiyyətləri, çatışmaz cəhətləri deyək, nədir? Şərq fəlsəfəsində həyat yoxdur, realizm yoxdur. Real həyat yoxdur. Şərq fəlsəfəsi buddizmdir, ilahiyyatla bağlıdır. Gedib oturub, Budda gedib çıxıb, Budda dövlət bir ailədə olub, şahın oğlu olub, təzə evlənib. Bir də ailib ki, bu döyü, həyatın dəyişməlidir. Amma təkcə Budda deyil axı, şərq fəlsəfəsini... Yox, əsas o da, buddizm ən çox yayılıb. İndi eyni zamanda başqa dinlər də var, buddizmin sayısız hesabsız növləri yaranıb, olub. Buddizmdə bizim real həyat yoxdur. Yəni ki, insan nədir, cəmiyyət nədir, cəmiyyətlərdə həyat necə davam edir, əvvəllər həyat necə olub, İnsanların bir-birlərlə münasibəti necədir? Belə şeylər yoxdur. Buddizm ancaq ilahi, otur, fikrə dal. Məsələn, gedirlər, Budda gedib bir il, Budda gedib bir il oturub tək tənha. Bir il oturub belə cəmaat bilirmiş, gətirmişlər, bunun üçün yemək qoyulmuşlar, yiyirmiş. Bir ildən sonra deyir, bu birdən-birə beyni açılır, işıq gəlib və bu dini kəşf edib Budda. Yəni ki, budur, amma qərb fəlsəfəsində isə bütün həyat var, yaradıcılıq var, dünya var. Bu il prezidentin sərəncamı ilə Nizami Gəncəvi ilə elan olunub. Ümumiyyətlə, Nizami Gəncəvini biz nə dərəcədə yenidən dərk etməliyik, nələri dərk edə bilməmişik Nizami Gəncəvidə və bu bizə imkan verəcək ki, biz Nizami Gəncəvini yenidən dərk edək, ona yeni müstəvidən yanaşaq. Mən onun lirikasını vurğunuyam. Onun lirikasına 20 Azərbaycan romansı yazılıb. O romansların hamısı bir-birindən gözəldir. İkisini Zeyir bəy yazıb, Sənsiz Sevgili Canan. Qalanı da başqa qadınlar, Ədilə Hüseynzadə, Vəslinin əvəsi və s. yazılıb. Mən onları hamısını əzbər bilirəm. Həm musiqini, həm sözlərin, həm də məndə var onlar hamısı. Bu adam dahi lirik şair olub. Amma eyni zamanda 5 poema yazıb, məsnəvi yazıb və bunlar da çap olunub, Azərbaycan dilinə də tərcümə olunub. Məsələn, Nizami yazır ki, onun İskəndərnamədə İskəndər Sokrata məktub yazır, Sokrat da ona cavab yazır. Halbuki İskəndər anadan olanda Sokrat artıq 40 ildə ölmüşdür. Halbuki Nizami o antik mənbələri heç birini oxumuyub. Bu da məlumdur. Elə bir dənə o faktdan qeyd eləyək ki, məsələn, Nizavin deyir ki, İskəndər məktub yazır da həm Sokrata, həm Əflatını Platona, həm də Ərastını Aristotelə.
Sokrat da İskender'e cevap yazır. Bunu her birinin şehirden verir bir poema kimi. 300-400 misradan ibaret. Halbuki İskender doğulanda Sokrat artık 40 ilde ölmüştü. Yani Sokrat'a mektup yazabilmez. Elə Əflatına da, çünkü Əflatın da önce İskender hakimiyyete gelende önce Əflatın da önce qocalmışdı, rəhbətə getmişdi. Əlisən əm, çoxlu mütaliə eləmişsiniz, həddən artıq. Amma danışdıqlarınızda mən humanitar fənləri görmürəm, elə bir texniki fənləri də bilirsiniz. Yəni riyaziyyat, astrofizika, nə bilim, çünki əsərlərinizdə bu çox şaxəli istiqamətdə əzizim, öz əksini tapır. Əzizim, qulaq as. Gobineau, Fransız dahası da Azərbaycanda heç kim bilmir, eşitmiyiblər. Gobineau adlı bir yazıcı, filosof olub. Eyni zamanda Azərbaycan həyatından da bir əsər yazıb. Mən onu tərcümə eləmişəm Fransızcadan. Tərcümə eləmişəm sətri tərcümə əsasında. Çox da elətdirmişəm. Amma hələ siz Fransızca bilirsiniz. Jurnalda çıxıb, amma hələ kitab kimi çıxmayıb. Şamaxı rəqqasəsi adlı bir əsər də yazıb. Bu Gobineau hədsiz nəhəng bir dahi olub. Eyni zamanda Fransız xalqında, yəni o qədər həqiqət pərəst olub ki, həqiqət. Məsələn, Fransız xalqının xarakterindəki mənfi cəhətləri bütün yıxıb sürüyüb. Ona görə onun dostu olan Tocqueville adlı böyük bir yazıcı, filosof olub və Fransanın başnaziri olub. O bunu Gobineau-nu göndərib İrana səfir. Fransanın İranda səfiri, öz dostluğunu göndərib. O ilə bunun arasında çox mübahisə olurmuş. Yəni iki dostun arasında filan. O Gobineau deyir ki, onun bir əsərində deyir ki, To, što ya znaju, slişkom veliko. Nə ki, mən bilirəm, həddindən çoxdur, ucu-bucağı yoxdur. Mən dünya tarixinin bütün əvvəlindən 1 milyard il qabaqdan bugünə kimi nə olur? Bəşəriyyət nə olub, harlalardan keçib, insan necə yananıb. Mən astrofizikanın dahi bütün elə yeri qalmıb ki, onu bilməyim, öyrənməyim. Məsələn, ən son məlumatlara görə, kainatın özü bir atomdur. Onun mərkəzi Çorniya Dıra. Qara dəlik. Proton, bəli, o bir protondur. Və o məcbur eləyir bütün qalaktikalar. Bilirsən, göydə nə qədər qalaktika var? 2 trilyon qalaktika var. 2 trilyon. Bu 2 trilyon qalaktikanı həmin o atomun içindəki proton ətrafında fırlatmağa məcbur eləyir. Və bu da adlanır kainat. Biz adlandırırıq buranı kainat. Belə şəkildə. İndi o şey tam aydın oldu ki, ağlabatan oldu ki, kainat necədir? Bunun əvvəllər bilmirdilər, qalaktikalar qaçır, gedir, kainat nə olub, necə olub, indi ucu aydın olur ki, doğrudan da necə bir atom var, görmüsən də atomu. Bəli. Deməli, neytron, elektron fırlanırlar, ortada protonun başına daim. Daim, bizim bədənimizdə də hər yanda budur, gedir, o kiçik həzmdə də o qədər. İndi kainatın özü bir atomdur. Yəni, bütün bu qalaktikalar kainatın başına fırlanır mərkəzə. Əli Saməlim, hazırda nə ilə məşğulsuz? Hazırda Montesquieu-nin qanunların ruhu haqqında böyük fəlsəfi kitabını tərcümə eləməklə məşğulam. Əli Saməlim, təşəkkür edirik belə qısa və maraqlı söhbətə görə. Çox sağ olun. Bir daha bayramınız mübarək olsun deyirik. Çox sağ olun, var olun. Sizi təbrik edirəm. Sizə də təşəkkür edirəm. Çox sağ olun. Real TV-də yazıcı, filosof Əlisə Necatın profili idi. Salamat qalın.